ağzımızı bastıraq. Biz yumurtamızı yürüm. Evet. Ay sağ ol. Yarım kilo şərbətimizə pesox, 50 qram da kakao. Bir litr də süt vururacağım. Islak kek pişiricik. Bu da onun sosudur. Şərbətidir. 300 qram da yağ vuracaq. 200 qram. Thank you.
Şerbetimiz hazırdı. Götüreceğim soysun. Çekimize 800 gram pesuk lazımdı. 800 gram pesuk, 300 gram süt. Güzel bir gram daha dur ya. Güzel bir gram. Yedi tane yumurta. Yedi tane yumurta. Biraz çalırıq. Yaxşı çalıb açmalıyıq bunu. Yüz qram qabartma. Yüz qram da kakao. Bir də qatışdıracağım bunu. Ki düyün qalmasın. İndi bunu buracaq bura. İndi 900 gram da buna un vuracaq. Qəşən çalacaq kekimizə. Biri. İkisi. Sekiz. Bu da dokuz. Babam qərəlidir bəs. Taxta qaşıqla. Kekimizin xəmiri hazırdır. Üstümüzü birinci yağlayırıq belə. Yaxşı, yaxşı. Gedək. Sonra da yağlayırıq belə. Thank you.
pastak oduna. Yaxşı halalıq. Pişirmək 150 dərəcədə. Ya Allah. Lazımdır ki pişsin. Pişməli də. Kekimiz hazırdır. Tam pişirdi. Kəsək. Şərbətimizi vuracaq.
iki yeri büyük yerdeyiz.
Tut olsana tut. Birin yine, birin de sürpriz olacak. Bak bak bak. Ne güzel, ne güzel. Yine birinde pay. Hey Allah. Allah. Şey. Allah. Allah. Bir tane de verin. Bak, tüy. Burası da. Get. Tüy ıslak. Ağzına bar ama. Tamam. Islak da. Hı? Zetti. Yileri. Yeldi. Al. Şirniyat yedə bizim uşaqlar. Şirniyat yedə bizim uşaqlar. Bizim uşaqlar. Bunun çayını dəmləmiş ki. Bunun çayını dəmləmiş ki. Bunun çayını dəmləmiş ki. Bunun çayını dəmləmiş ki. Bu böyük burda olur. Dərmandır da o. Ben size bir limon alamıyorum.